Salam. Gəlin bugün birbaşa mətləbə keçək. TikTok algoritmi. Heç düşünmüsünüz sizi saatlarla necə ekranda saxlayır bu platforma? Maraqlarınızı necə olur ki, bu qədər dəqiq bilir? Hə, bu çoxların marağındadır. Əlimizdə bəzi sızdırılmış daxili sənədlərin təhlili var, bir də mövzu ilə bağlı araşdırmalar. Məqsədimiz, yəni odur ki, TikTokun bu tövsiyə sistemi əslində necə işləyir, onu anlayaq. Bəzi yanlış fikirləri də düzəltdək. Bəli, və niyə bu qədər effektivdir, onu görək. O məşhur sual var ha, axı TikTok bunları haradan bilir? Gəlin baxaq görək pərdə arxasında nə var. Bəli, başlayaq o geniş yayılmış fikirdən ki, güya alqoritm sizin haqqınızda çox detallı bir profil yaradır. Elə bil ki, bir siyahı tutur. Nə musiqi sevirsən, kim xoşuna gəlir, əhvalın necədir filan. Hətta bəzi təşkilat rəhbərləri də sanki bu fikri dəstəkləyir ki, kimsə oturub sizin üçün fərdi məzmun seçir. Amma bizim baxdığımız mənbələr deyir ki, reallıq daha çox riyaziyyatla bağlıdır və bəlkə də gözlədiyimizdən daha sadədir. Bəli, daha ağmaq desək bəlkə yeri var. Yəni, alqoritm sizin haqqınızda elə dərin mənalı, insan kimi anlaşılan təsvirlər yaratmır. Bəs nəyə əsaslanır onda? Əsas iki şey var. Birincisi, videonun öz xüsusiyyətləri. Bunu riyazi olaraq çoxlu rəqəmlər toplusu kimi düşünün. Məsələn, minlərlə ölçüsü olan bir məkanda bir nöqtə kimi. Bu sadəcə şey, məlumatı təmsil etmək üsuludur. Yaxşı, bu bir. İkincisi? İkincisi və ən əsası, sizin o videoya nə qədər baxmağınız. Yəni, videonun hansı faizini izlədiyiniz çox önəmlidir. Deməli, mənim haqqımda uzun-uzadı analizlər yox, sadəcə hansı videoya nə qədər baxıram, əsas budur. Tam olaraq. Bax, hər baxdığınız video o dediyimiz çoxölçülü riyazi məkanda bir nöqtədir. Bir videoya nə qədər çox vaxt ayırsanız... O nöqtə daha ağırlaşır. Bəli, sanki daha ağır olur ya da böyüyür. Maraqlıdır. Bəs bu ağırlaşmış nöqtələr növbəti videonu necə müəyyən edir? Proses necə gedir? Proses özü heyrətləndirici dərəcədə birbaşadır. Alqoritm növbəti videonu göstərmək üçün həmin məkandan təsadüfi bir video seçir, amma bu ağırlıqlı təsadüfi seçimdir. Yəni, sizin daha çox vaxt keçirdiyiniz, o ağır nöqtələrin olduğu bölgələrdən video seçilmə ehtimalı qat-qat yüksəkdir. Aha, yəni tam təsadüfi deyil, daha çox bəyəndiyim şeylərə oxşar olanları seçməyə meyillidir. Düzdür. Əsasən bəyəndiyiniz şeylərə yaxın gəzir. Yaxşı, onda belə çıxır ki, alqoritm ancaq mənim bildiyim və bəyəndiyim şeyləri göstərəcək. Yeni nəsə tapmaq olmur? Xeyr, bax bu çox vacib məqamdır. Alqoritm arada bir kəşfiyyat da edir. Kəşfiyyat? O nə deməkdir? Yəni, tamamilə fərqli, sizin adətən vaxt keçirmədiyiniz bölgələrdən də sınaq üçün təsadüfi videolar seçir. Sanki alqoritm deyir ki, görəsən bəlkə bunu da bəyənərsən. Aydındır. Yeni maraqlar kəşf etmək üçün. Bəli, sizin hələ bilmədiyimiz, amma potensial olaraq xoşunuza gələ biləcək yeni mövzuları, yeni tipli videoları tapmaq üçündür bu. Sistemi təzə saxlayır. Qəribədir amma. Yəni bu qədər güclü, bu qədər fərdi təsir bağışlayan bir sistem əslində bu qədər təməl bir mexanizmə əsaslanır. Ağırlıqlı təsadüfi seçim və arada bir kəşfiyyat. Vəssalam. Əsasən. Hə, belə mürəkkəb əllə yazılmış qaydalar yoxdur ki, əgər istifadəçi A-nı bəyənir, B-ni bəyənmirsə, onda C-ni göstər kimi. Əsasən yoxdur. Baxın, alqoritmin gözəlliyi və gücü elə onun bu sadəliyindədir. Sadəcə bu dövrəni çox sürətlə təkrarlayır, baxılanlara yaxınlardan ağırlıqlı seç, arada bir təsadüfi kəşfiyyat et. Və bu işləyir. Eyətisi odur ki, bu sadə yanaşma yalnız sizin baxma müddətinizə əsaslanaraq, təxminən, belə deyək, 30-40 dəqiqə içində inanılmaz dərəcədə dəqiq nəticələr verməyə başlayır. Yarım saata. Bəli, mürəkkəb psixoloji profillərə, detallı maraq siyahılarına filan ehtiyac qalmır. Sistem özü öyrənir sizin davranışlarınızdan. Bu sadəlik onda həm də o deməkdirmi ki, alqoritmi idarə etmək, tənzimləmək çətindir. Məsələn, onu daha az asılılıq yaradan etmək olarmı? Bu, əsas çətinliklərdən biridir, bəli. Çünki alqoritmi incə şəkildə tənzimləmək üçün
çox sayda düymə yoxdur. Necə yəni? Yəni, bəli, platformalar uyğunsuz məzmunu süzgəcdən keçirə bilər, müəyyən mövzuları biraz kölgədə saxlaya bilər, amma alqoritmin əsas iş prinsipi, yəni insanların daha çox vaxt sərf etdiyi şeylərə oxşar məzmunu daha çox göstər prinsipi fundamental olaraq ya işləyir, ya işləmir. Onu zəiflətmək olmur. Onu daha az cəlbedici etməyə çalışmaq, onun əsas məqsədini, yəni baxma müddətini optimallaşdırmaq funksiyasını pozmaq demək olardı. Asılılıq birbaşa kodlanmış bir məqsəd olmasa da. Amma nəticə etibarilə yaranır. Bəli, bu optimallaşdırmanın təbii bir yan təsiri kimi ortaya çıxır. Bu məqam Cal Newportun təcrübəsini xatırlatdı, mənbələrdə var idi. Deyir ki, TikToku uzun fasilədən sonra açanda qarşısına çox qəribə, əlaqəsiz videolar çıxır. Çünki məlumatı yoxdur, sıfırlanıb elə bil. Hə, amma deyir cəmi 20 dəqiqə nəyəsə baxsaydım, alqoritm dərhal çox sürətli yenidən mənim maraqlarıma uyğunlaşacaqdı. Məsələn, sevdiyi beyzbol komandası ilə bağlı ya da elə özü haqqında memlərlə bağlı videolar göstərəcəkdi. Tamamilə doğru. Bax, bu cür alqoritmləri bəzən, belə deyək, bir növ virusa bənzətmək olar. Virusa. Niyə? Çünki özü çox sadə bir mexanizmdir, amma çox sürətlə və geniş miqyasda işlədikdə çox mürəkkəb, hətta bəzən arzu olunmaz, zərərli nəticələrə gətirib çıxara bilir. Deməli, yekun olaraq nə deyə bilərik? Əsas nəticə budur ki, TikTok alqoritmi sizin beyninizi, düşüncələrinizi oxumur. Qətiyyən. Bu, əslində sizin baxış müddətinizi maksimuma çatdırmaq üçün qurulmuş, riyaziyyata söykənən, nisbətən sadə bir sistemdir. Ağırlıqlı təsadüfi seçim və arada kəşfiyyat. Budur əsas mexanizm. Və bunu bilmək məncə platformanın o maqnit kimi cəlbediciliyinin səbəbini anlamağa kömək edir. Bəli, həm də müasir alqoritmik məzmun idarəçiliyinin təbiətini göstərir. Yüksək effektivlik həmişə dərin anlayış və ya mürəkkəb qaydalar tələb etmir. Bəzən sadəcə çox effektiv optimallaşdırma kifayətdir. Və bu bizi son bir düşüncəyə gətirir. Yəni, əgər bu cür sadə, yalnız istifadəçi davranışını, məsələn, baxma müddətini optimallaşdıran alqoritmləri, necə deyim, daha yaxşı və ya daha təhlükəsiz etmək